Qoyunçuluqda pul varmı? Bugünkü videomuzun mövzusu bu barədə olacaq. Gəlin başlayaq. Bəli, qoyunçuluqda pul var. Amma bu iş tez varlanmaq işi deyil. Qoyunçuluq səbir, düzgün hesab, yaxşı baxım və davamlılıq istəyən bir sahədir. Kim plansız girirsə qoyun işinə, çox vaxt ziyana düşür. Kim ağılla başlayırsa, illərlə gəlir əldə edir. Ən vacib məsələ budur. Qoyunçuluqda qazanc təkcə qoyunun özündən gəlmir. Burada bir neçə gəlir mənbəyi olur. Quzu satışı, südlük qoyundan pendir, süd, yun satışı, damazlıq heyvan satışı, qurbanlıq satış, peyin. Azərbaycanda qoyunçuluq niyə gəlirli ola bilər? Azərbaycanın bir çox bölgələrində, rayonlarında örüş imkanları var. Xüsusilə Gədəbəy, Kəlbəcər, Şamaxı, İsmayılı, Qax, Balakən, Cənub sonrası olsun, məsələn, Lerik yardımlı rayonlarında təbii otlaq qoyunçuluğu xeyli sərfəli edir. Əgər yem tamamilə pulla alınırsa, qazanc sözsüz ki, burada azalır. Əgər yayda örüş boldursa, xərc ciddi azalır. Məsələn, 50 və onun üstündə qoyun artıq kiçik biznes sayılır. 100 və daha çox qoyunda isə düzgün idarəçilik olsa, aylıq ciddi gəlir mümkündür. İnsanlar qoyunçuluqda niyə ziyana düşür? Bu ən böyük səhvlərdir. Səhvlərin səbəblərini sadalayacağam. Səhvlər nələrdir? Birinci növbədə bahalı qoyun almaq. Yeni başlayan adam çox vaxt iri görünsün deyə baha qoyun alır. Sonra xəstələnir, bala vermir, ziyan edir. Əslində qoyun seçərkən sağlam, ayağı düz, yem yeyən, bala vermiş. Bunu xüsusi vurğulayıram, bala vermiş. Qoyun almaq daha vacibdir. Yem xərcini hesablamamaq. İkinci, başlıq olaraq bunu deyək. Bir çox adam sadəcə qoyunu alır, amma ot olsun, arpası, saman, dərmandır, peyvəndlərdir. Xərcləri bunları nəzərə almır, hesablamır. Qışda da sözsüz ki, ən böyük xərc yem olur. Sonra üçüncü başlıq olaraq bala itkisi. Yeni doğulan quzular soyuqdan, ishaldan, süd çatışmamazlığından, baxımsızlıqdan ölə bilir. Ən çox qazanc da bizə gətirən, qoyunçuluqda quzudur. Quzu itkisi qazancı öldürür. Dördüncü, plansız çoxaltmaq. 20 qoyun baxa biləcək şərait var. Adam 60 qoyun alır. Sonra yem çatmır, vaxt çatmır, xəstəlik artır və sistem dağılır. Bu da zərərə sözsüz ki, səbəb olur. Qoyunçuluqda əsas qazanc necə olur? Quzu satışı, bayaq da vurğuladım. Ən böyük gəlir mənbəyi quzu satışıdır. Məsələn, tutaq 10 qoyundan ildə 12-15 quzu almaq mümkündür. Quzular böyük satılır. Bayram qabağı qiymətlər daha yüksək olur, quzu satışı üçün. Əgər qoyun yaxşı cinsdirsə, yaxşı bəslənibsə, sağlamdırsa, quzular da tez inkişaf edir, tez böyüyür. Satış üçün daha satılmış olur. Damazlıq daha çox qazandırır. Adi qoyun satan da var, damazlıq satan daha çox qazanır. Məsələn, yaxşı qoç, yaxşı ana qoyun, əkiz verən xət adamın sürüsünü dəyərli edir. İnsanlar sağlam damazlığa daha çox pul verir. Sonra kiçik başlıları böyütmək daha ağıllıdır. Ən yaxşı yol əvvəl 5-10 qoyundan başlayıb, sonra təcrübə qazanır.
Sonra isə yəni bu qoyun sayını daha da artırmaq daha düzgün seçim olardı. Birdən-birə yəni böyük sürü yəni təcrübəsiz adam üçün risklidir. Çünki qoyunçuluq belə deyək də kitabdan yox, praktika tələb edən yəni sahədir. Qoyunçuluqda ən vacib şeylər birinci növbədə örüşdür. Ot nə qədər çoxdursa qazanc da çox olur. Su, məsələn, təmiz su çox vacibdir. Susuz heyvan zəifləyir. Tövlə isti yox, quru tövlə lazımdır. Nəm tövlə, xəstəlik, öskürək, quzu ölümü, yəni belə deyək də heyvanlara zərər verən səbəblərdir, saydığım səbəblər. Vaxtında qoç qatımı. Qoçlama vaxtı düzgün seçmək çox vacibdir. Məsələn, yaz otuna uyğun doğum planlayanlar daha az yem xərci çəkir. Çünki belə deyək də, yəni biri var quzulara sırf tövlə şəraitində baxasan, həm də qoyunlara. Amma yazda doğması ən azından qoyunlar örüşdə olur. O yem, ot barədə yəni daha belə deyək də, yəni karlı olur. Çünki tövlədə ot vermirsən, artıq qoyunlar özü örüşdən otlamış olurlar. Bir də sonda onu vurğulayım ki, qeyd aparmaq. Peşəkar təsərrüfatlar yəni yazır da, məsələn, qoyunun hansı qoyun neçə bala verir, hansı xəstələnib, hansı zəifdir, hansı daha məhsuldardır. Bu gələcək qazancı artıran səbəblərdir. Dostlar, bugünlük yəni bu qədər. Videonu sona qədər izləyin. Sizin də fikirləriniz mənim üçün çox maraqlıdır. Yəni şərhlərdə öz fikir və yaxud da ki iradlarınızı bildirə bilərsiniz.